Bakı Sağlamlıq Mərkəzinin invaziv kardiologiya şöbəsinin müdiri, invaziv kardioloq İlgar Tahirovlu, ağciyər tromboemboliyaları haqqında danışacaq. Yaranan tromboemboliyalar zamanı invaziv müdaxilənin vacibliyi nə qədər əhəmiyyətlidir, bütün numara kitabında sağlam yaşamaqda. Invaziv kardioloq Rəhimə Həramovun tədrimatında sağlam yaşamaq həftə içi 5 gün İctimai Kanalda. Belə, biz başladıq, siz də başlayın, çünki əlaqə nömrəmiz artıq aktivdir. 430 83 11. Aşağıda gördüyünüz telefon nömrəsi. Zəng edin, suallarınızı yönləndirin, mənə də deyə bilərsiniz. Mən də buradan səsləndirə bilərəm suallarınızı. Özünüz də elə canlı efirə bağlana bilərsiniz, çünki mövzu çox aktualdır. Yəni bir invaziv kardioloqa, bir ürək həkiminə ünvanlayacaq sualları çoxdur, mən bilirəm ki, çünki ən çox xəstəliklərin hamısını bir araya toplasa ən çox faiz ehtibarilə ürək xəstəlikləridir. Onların içərisində də ağırlaşmalar var. Çox ciddilərindən biri də indi hal-hazırda bizim bəhs edəcəyimiz bir problemdir ki, bu axda studiyamızın qonağı bəhs edəcək. Bakı Sağlanlıq Mərkəzindən dəvətli invaziv kardioloq şöbəsinin rəhbəri İlqar doktor Tahiroğlu studiyamızın qonağıdır. Xoş gəlmisiniz. Çox sağ olun, Asim, doktor. Dəvətinizə təşəkkür edirəm. Bir daha studiyamıza gəlmək çox xoşdur. Biz təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz və iştirak edirsiniz. Bu gün ağciyər arteriyasının trombenboliyaları haqqında danışacağıq. Ümumiyyətlə nədir? Birinci burdan başlayaq. Ağciyər arteriyasının trombenboliyası dedikdə bizim tamaşaçılarımız bəsit bir formada nəyi anlamaldırlar? Aqciyər trombemboliyası dediğimiz zaman, eee, insan həyatında bəzi nüanslar var ki, insan ölümün insana ən yaxın olduğu zamanlardır. Bunlardan birisi də aqciyər trombemboliyasıdır ki, bu, eee, aqciyərlərə ürəkdən çıxıb aqciyərlərə oksigendənməsi üçün gedən qanın o damarlarda yaranan tromp nəticəsində gedə bilməməsi və buna bağlı olaraq ortaya çıxan katastrofik bir e, klinik vəziyyətə biz trombemboliya deyirik. Yəni ağciyər arteriyasının e, qan laxtası ilə daha çox qan laxtası olduğu üçün biz qan laxtası ilə tutulması deyirik, yəni trompla tutulması. Bunun başqa növləri var ki, başqa şeylər səbəb olur, amma ən çox e, tromba bağlı olaraq ağciyər arteriyası tutulur. Yəni ağciyərlər arteriyaqanına təsir oluna bilmirlər və toxuma ölümü orada baş verir. Sanki ağciyər infarktı deyə bilərik buna. Necə yaranır? Ağciyər trombembolyasının bir çox səbəbləri var. Bunlardan ən çox ayaqlardakı dərin venalardakı tromplardır ki, bunun nəticəsində bunlar necə əmələ gəlir? Xəstədə uzun müddət hərəkətsiz Hı -hı. qalma, keçirilən böyük bir travma, ondan sonra keçirilən başqa böyük ağır əməliyyatlar onkologik xəstələr, ürək çatışmazlığı olan xəstələr, bu tip xəstələrdir ki, ayaq venalarında qan, özəlliklə uzun təyyarə yolculuqlarından sonra hərəksiz qalan xəstələr, insanlar da göllənməyə bağlı olaraq, yəni staz dediyimiz göllənməyə bağlı olaraq trombo əmələ gəlir və ani bir hərəkətlə və ya ə, heç bir hərəkət olmadan öz-özünə o trombdərin venadan çıxır və birbaşa venoz sistem yolu ilə ağciyər arteriyasına gəlir və bunun nəticəsi olaraq da ağciyərlərə qan gedişi durur və bütün bədənin ə, qan ehtiyacını, yəni oksigendənmiş təmiz qan ehtiyacı da ağciyərlərdən bərpə edildiyi üçün, ağciyərə qan gedə bilmədiyi zaman həm qanlanan e, oksigendən qan miqdarımız azalacaq, həm də bu ağciyərin özünün qidalanması pozulacaq və buna bağlı olaraq artıq e, bu kliniki vəziyyət ortaya çıxar. E, tam olaraq hansı vəziyyətdən söhbət gedir? Əlamətləri, simptomları nə, nədir, necə başlayır? Ağciyər trombemboliyasının əsas e, klik alamatları anidən ortaya çıxması, ə, xəstədə ən əsas tənəngənəfəslik, boğulma, ağzından qan gəlməsi, hemoptiziya dediyimiz bir durum. Xəstədə ə, getdikcə artıq oksigenlenme bədəndə pozulduğu, zaman pozulmağa başladığı zaman əlavə fəsaddar ortaya çıxmağa başlayır ki, ə, bu bunlar nələrdir? Xəstənin qan təzyiqi getdikcə aşağı düşməyə başlayır və ürəyin sağ tərəfi ki qanı sağ ürək sağ mədəciyindən qanı qovub bu ağciyərlər arteriyası yolu ilə ağciyərlərə yollayır. Bu yolda bir tromp tıxac olduğu zaman qan avtomatik olaraq İrəliyə ağciyərə doğru gedə bilmədiyi üçün geriyə doğru gələcək. Geriyə doğru gəldiyi zaman sağ mədəciqdə və sağ qullarcıqda yüklənmələr meydana gələcək. Artıq ürəyin e, sağ e, hissəsinin sağ mədəciyin infaktına qədər götürür Hı -hı. və bunlar da bir e, qısır döngü dediyimiz bir sirkul şəklində bir-birini bütün bu e, hemodinamik olaraq pozulma bir-birini təqib edərək və xəstə qısa bir müddət içində şok vəziyyətinə düşür və bu xəstələr zaten xəstəxanaya çatmadan bir hissə əsi ölür evində və xəstəxanaya çatanlarda da yenə 60-70% dəyərində bir ölüm halına ə, ə, müşahidə olunan bir klinik vəziyyətdir. Bu söylədiyimiz <coughs> səbəblə ə, simptomlar, əlamətlər hansı müddətdə baş verir? Yəni dərhal hamısı birdənmi olur? Xeyr, xüsusilə xəstə belədir. Xəstə ürək çatışmazlığı bir xəstədir. Başqa xroniki patologiyalar olan bir xəstə isə bu tip xəstələrdə biz ə, bu çox erkən və ya çox sürətli bir şəkildə bunu anlaya bilərik. Çünki xəstənin paralelində hər zaman təngə nəfəsliyi var ürək çatışmazlığına bağlı amma gənc bir xəstə, xüsusilə də bir az sonra vurğulamaq istirdim. Bu COVID-in ən böyük ə, fəsadlarından birisi ağciyərlərə trombemboli atmasıdır Hı. və biz bunu öz praktikamızda da gördük, bu COVID pandemiyə dövründə də gördük. Yəni burada ə, cavan bir xəstə, deyək ki, heç COVID keçilməmiş bir xəstə olsun, ə, uzun bir təyyarə yolçuluğu olub və ya e, böyük bir cərrahi keçirib və ya böyük bir travma keçirib xəstə və ya bunların heç birisi olmuyor. Durduq yerə bir koaglasiya qan laxtalanma problemi var. Buna bağlı olaraq da ani başlayan təngnəfəslik, xəstə boğulur və getdikcə də qanın saturasiyası, qanın oksigenlenme dəyəri getdikcə düşür aşağıya. Xəstədə sinəsində ciddi bir şəkildə ağrı. Bu infarkt ağrısından fərqlidir, çünki infarkt ağrısı daha çox yayılmağa meylli, sıxıcı tərzdə bir ağrıdır, amma bu ağrı isə daha lokal bir ağrıdır və xüsusilə də pleuritik bir ağrıdır bu və xəstə nəfəs aldığı zaman daha da şiddətlənir xəstənin bu ağrısı və biz bu tip xəstələrdə mütləq bir şəkildə hər kəstə ani başlayan tənəffəsstik ortaya çıxdığı zaman mütləq və mütləq həm həkimlər olaraq, həm ə, ailələr olaraq, yəni həkim olmayan insanlar olaraq və biz bunu mütləq bir şəkildə ağciyər tromboemboliyasını diqqət etməliyik, ağlımızın bir köşəsində olmalıdır. Çünki bu ölümcül səylədən bir xəstəlikdir. Dərhal müdaxilə edilib ə, xəstə həyata qaytarıla bilər, yoxsa diaqnozda gecikmə və ya diaqnoz dəqiqləşdirmədə problem yaşanarsa, xəstənin itirilməsi qarşınılmazdır. Əslində mən də ə, sual səsləndirəcəm kimlərdə rast gəlinə bilər. Çünki insanlar bizi dinlədikdə istər-istəməz bir həyəcan yaranıla bilər ki, bax məsələn birini söylədik, COVID-lə, COVID-ə yoluxmuş insanlar, bu bir ağırlaşmalardan biridir, yəni anında bax belə bir məsələ baş verə bilərmiş odur ki, diqqətli olmaq lazımdır. Bu da bir daha ə, bu pandemiya dövründəki bəhs olunan bu son COVID-19 dediyimiz bu virusun bu mutasiyasının əhəmiyyətlərindən biridir ki, bax belə bir ağrılışma ola bilər. Digər qruptan bəhs edək. Yəni COVID-ə qədər də bu baş verir də kimlərdən söhbət gedir? Bəli, bunlar hansı qrup, hansı qrup xəstələr və ya insanlar risk altındadır dediyimiz Hı -hı. zaman, xüsusilə obez olan, yüksək kilosu olan xəstələr, istər istəməz kilosu, bədən kütlə indeksi 30-un 35-in üzərində olan insanlar ə e, kilo problemindən dolayı daha az hərəkət etməyə e, meyllidir bu insanlar. Çox gəzmək çünki bədən ağır olduğu üçün və istər-istəməz immobilizasiya yaranır. Yəni hərəkətsizlik yaranır buna bağlı. Ondan sonra ən çox siqaret çəkən insanlarda gördüyümüz bir durumdur. E, Bilinən hər hansı bir e, koaglasiyan sisteminin laxtalama sisteminin patologiyaları. Bunlar faktor e, mutasiyalarından, e, koaglasion sistemindəki defektlərdən hamsına bağlı olaraq deyək ki, Hamiləlik dövrü keçirən bir insanlarda risk daha yüksəkdir bu o, laxtalanma e, sistemindəki e, problemlərdən, problem deməyim, dəyişikliklərdən dolayı və bu tip e, e, insanlar, hamiləlik dövrü keçənlər daha diqqətli olmalıdır. Çünki biz bu hamiləlik dövründə xəstə tromboemboliya keçirirsə, bu iki tərəfdən, həm xəstə üçün, həm ana bətnindəki e, fetus üçün, döl üçün daha e, bir e, qidalanma pozğunluğu yaradır. Onu şəkər xəstələrində səssiz seyredə bilər. Əslində baxdığımız zaman bütün xəstəliklərin risk faktorları bənzərdir bir-birinə və bunun bunun üçün xüsusilə bu riski daşıyan xəstələr yaxın təqib edilmələri gəlmələrə gəlir. Koaglasyon sistemi tərəfindən, bir hematoloq tərəfindən mütləq bir şəkildə. İkinci bir şey ə, xəstələr çalışıb hərəkət etməlidilər. Məsələn maşınla bir yerdən 6 saat, 7 saatlıq, 5 saatlıq bir yol gedəndə ən az 3 dəfə durub bir 5-10 dəqiqə hər kəs yolda ola, maşında olan insanlar hamısı bir 10 dəqiqə fiziki hərəkət etməsi lazımdır. Heç bir şey etməsə belə bir 5-10 dəqiqə piyada gəzsə belə o riski ciddi bir şəkildə azaldır. Yox, əgər koaqlyasiya sistemi problemi təsdiqlənibsə bu, bu artıq antikoaqlyasiya dediyimiz qan durulducu dərman müalicəsi mütləq bir şəkildə alınmalıdır. yəni Tam olaraq elə bu sual gəldi, tamaşaçı sualıdır. Qandurlaşdırıcı ümləşdirirəm dərmanların öz başına sanki bir profilaktika məqsədilə qəbuluna necə baxırsınız? Xeyr, kəskinliklə düzgün deyil. Hər bir şey lazım olduğu zaman verildiyində çox faydalı, gərəksiz bir yerə verildiyində isə ciddi qaçınılmaz fəsad Mən bir e, belə deyim, bir səhv düşüncə də yarandı. Daha öncə insanlar da 40 yaşı keçdimi, hər kəs aspirin içsin, xeyr. Aspirini ürək risk faktorları yoxdursa, ürək-damar problemi yoxdursa, heç kəsin içməməsi tövsiyə edilir. Niyə? Basit bir aspirin dediyimiz bir dərman qanı lazımi qədər duruldurur amma bu xəstə gərəksiz yerə bir aspirin içir və bir hamamda yığılması nəticəsində keçirəcəyi beyin qanaması riski aspirin içməyən insana görə 70% daha çoxdur. Və buna görə də bir əlinin kəsildiyində və ya bir qəza keçirdiyi zaman onun qanının durmaması, ciddi hemorojik dediyimiz qanaqma problemi yaratması qaçınılmazdır. Amma halbuki bu gərəksiz yerə bu dərman içir. Amma gərəkdirsə bu dərmanın içilməsi bəlkə də kər zərər nisbətinə baxdığımız zaman bu insan bu ürək problemlərinə və ya damar problemindən görə bu dərmanı içməlidir. Buna başqa çaramız yoxdur. Amma gərək siz özbaşına, həkim nəzarəti olmadan və ən əsası göstəriş olmadan filan kəs içirdi. Bizə də dedi, sən də iç. Xeyr, heç bir şəkildə içilməsi tövsiyə edilmir. Mütləq həkim diaqnozu təsdiqləməlidir. Həkim baxıb xəstəni ümumi individual olaraq dəyərləndirməlidir və onun nəticəsində e, müalicə göstərməlidir. Çünki hər dərmanın zərəri var. Ən çox da qan durulducuların mədə qana xması, spontan beyin e, qanaması, yəni elə e, Çıxılmaz vəziyyətə salar xəstəniyə işdiyinə peşman olar. Yəni o dəqiqdir. Gerekli insanlar da var ki, onlarda mədə 12 kiloan parsağında passiv bir qanaxması var. Qidalanma zamanı qidalanan qarışıq gedir. Nəcisinin rənginin qara rəngdə olması, kofe rəngində olması məsəl üçün mən söyləyə bilərəm. Heç onun fərqində deyil, amma davamlı qanazlığı şikayətləri ilə ortada gəzip hətta kim nevroloqa belə müraciət edən insanların sayı kifayət qədərdir. Siz doğuşla bağlı risk faktoru olaraq bunu söylədiniz ki, bax bu anda da bu baş verə bilər və daha qlobal bir mənfi nəticə ilə qarşımıza çıxar. Belə isə doğuş özü varikoz damar xəstəlikləri üçün bir risk faktorudur. Ayrıca tromboflebit dediyimiz aşağı ətraflardakı bax belə bir flebologiyada belə bir problemlər var. Tam olaraq biz bu xəstəlikləri risk faktoru qəbul edə bilərikmi? Varikoz damar xəstəliyi və aşağı ətrafların tromboflebiti. E, belə deyim mən sizə burada e, e, qarışma qarışa biləcək başqa bir nüans da var. Öncə onu bir açıqlıq gətirəm. E, hamiləlik dövründə ən çox ana ölümü səbəblərindən birisi trombemboliyalardır. Ağciyər trombemboliyasıdır. İşdə doğum oldu və ya cesar və ya normal doğumdan 3 e, saat sonra ana öldü. Hı -hı. Burada səbəb dölyanın mayenin, amniyon mayesinin uşağın e, ana bətnində ikən zərin içərisində qaldığı o mayenin emboliyası olur ki, bunu amniyon səvi, amniom maye emboliyası deyirik, trombemboliyası deyirik. Bu laxtadan fərqlidir. Və bu da qaçınılmaz, yüksək mortal, yani ölümle səretdən bir patoloji vəziyyətdir və buna edə biləcəyimiz nə yəsadı ki, heç bir şey yoxdur. Bu hər hansı bir ginekoloqun, cərrahın operativ və ya texniki səhfindən deyil, sadəcə insan fiziologiyasının hamiləlik periodundakı dəyişikliklərə bağlı olaraq bir amniom maddəsinin e, mayesinin bulaqta şəklində gedib ağzıya intihaması. İkinci bir nüansa gəldiyimiz zamansa, hamiləlik dövründə bəzi faktorların yaxından təqib edilməsi gərəkdir. Xüsusilə dərin venalarda bizim bayırdan baxıb kosmetik olaraq gördüyümüz ayaq göyərməsi ilə trombemboliyanın çox bir əlaqəsi yoxdur. Amma dərin baldır venaları var ki, biz bunları görmürük. Və bu periodda ə e, gözdən qaçır. Hamiləlikdə staz daha da artır, göllənmə daha da artır, ağırlaşır, kilo artışı, ödəm artışı olur Hı -hı. və daha çox tətiklənir bu durum və mütləq bir şəkildə, yəni 100% olmasa belə 60-70% trombemboliya riski artırır. Biz bu xəstələrə nə edirik? Ayağında hamilə qalmadan öncə, eee, ayaq venalarında xəstələrin əgər bayırdan gördüyümüz varikoz genişlənmələr varsa, mütləq bir şəkildə bir Doppler, non-invaziv bir müdaxilədir, heç bir radiasiyası risk olmayan bir şeydir. Ultrasonla ayaq-baldır venalarının mütləq bir şəkildə görüntülenməsi gərəkdir nə önəmi var bizim üçün. Göründiləndiyi zaman e, bu e, dərin venalarda genişlənmə tromp yaranma ehtimalı olduğunu bilərsək, hamiləliyin ilerləyən dövrlərində xəstələrə heparin dediyimiz, kleksan dediyimiz qan dorulucu dərmanlar var ki, bu ginekoloq tərəfindən mütləq bir şəkildə tövsiyə edilir. Yəni sən digər hamilələrə nisbətən e, bu ayağındakı tromben e, e, dərin venalardakı tromblardan tromb və ya e, venaların genişlənməsinə bağlı daha çox risk altındasan və bu riski necə azalda bilərik? Mütləq bir şəkildə antidoqandır olducu dərmanlar doğuma qədər verilir və doğumdan daha yaxından təqib edilə bilər. Daha çox diqqətli oluna bilər bu bu neyansda. Əslində çox ucuz, çox e, minimal, çox bir, bir invaziv olmayan, zərər olmayan bir testdir. Hı -hı. Onunla e, bir insan ölümünün qarşısı alınə bilər, yəni tam olaraq gəlin elə bu söhbətimizin davamında diaqnostika ilə davam edək. Çünki e, tromboemboliya dediyimizdə altdə yatan xəstəliklərdən başlayaraq, məsələn, ürək çatışmazlığı fonunda baş vermiş ürək boşluğunda var olan bir e, qan kütləsinin, belə deyək, sonradan e, emboliya yaratma riski, digər tərəfdən qara ciyərlə bağlı olan qara ciyər hə. yetmazlığındakı yenə də qara ciyər venlərinin birləşərək boş venayla yenə də ürək boşluğuna atması Eləcə də söylədiyimiz aşağı boş venay gələn, aşağı ətraflardan toplayan, o venos sistemə bağlı olan tromplarla bağlı istər invaziv müayinələr, hansılardan ibarətdir və ya instrumental non-invaziv müayinələr hansılardır, bundan danışacağıq. Amma telefon xəttindəki tamaşaçımız qəbul etdikdən sonra. Şəfəq xanım, eləmi? Alo. Salam, doktor. Aleykum salam. Biz siz mən il yarımda əməliyyat olmuşam ürəkdən klapamı dəyişib bir klapam. Məndə yaman boğulma olur. Özümün 68 yaşım var. E, deməli həm şəkər xəstəliyəm, həm, həm təzridim olur mənim. Həyat yerində yaşaram. Yəni həyətə çıxıram, gəzirəm də -hə. bu yerdə. Nu boğulma elə bilsinəm də kimisə oturur, sıxır məni. İ Öskürürəm. Öskürək səhnəyə gəndiyim sizə yatmıram. Oturaq yerdə mən indiyəcə hələ il yarımda arxası üstə yatıb insan kimi dincəlməmişəm. Hələ oturaq yerdə pədüşkalara söykənim yatıram. Bir də öskürək boğulmadan gəlir. Bəlkə həm də gəlir. Bunun səbəbi nədir başla də. Sualınız var mı tamaşaçımıza? Subsadiya mexanik qapağımı yoxsa söyni qapa bioprotez qapağımı taxıb Qan durulducu dərman içirəmmi? Şəfəxanım. Bəli. Sizə həkim sual verdi. Dinlədinizmi? Eşitdinizmi? Yox, eşitmədim heç. Siz qan adını söyləməyin dərmanı. Sadəcə qan durulducu dərman içirsinizmi? İçirəm, içirəm, içirəm. içirəm İçirsiniz. Cəm. Həkim yazdı əməliyyatdan sonra, doğrudurmu? Bəli, bəli, bəli. Anladım. Bəl Təşəkkür edirəm. Deyilməz. Allah şəfa versin. Gəl dinləyək. Xanımın klinik vəziyyətinə baxdığımız zaman belə bir şey. Burada e, müəyyənləştirici iki e, neyans var. Birincisi, e, bu e, xanımda qapaq süyni qapaqımıdır, protez qapaqmı, yoxsa mexaniki qapaq mı taxılıb? Niyə nə cəhətdən əhəmiyyəti var bunun? Mexaniki qapaq taxılan xəstələr mütləq bir şəkildə qandıruluducu dərman içməlidir. Hı -hı. Əgər xəstə xəstəxanadan çıxarkən Bu həkimi tərəfindən tam olaraq aydınlatılıb, detallı izah edilməzsə, xəstə öz başına bu dərmanı qan duruldurucunu, hər hansı bir əli kəsildiyi zaman qanama durmur deyə bu dərmanı kəsir. Bu dərmanı kəsdikdən sonra qan duruldurucu dərmanı və ya doza ayarlamasına getmir. Nə, xüsusilə varfarin dediyimiz qan duruldurucu dərmanı istifadə edən xəstələrdə INR dediyimiz bir dəyər var ki, onu biz 2.5-də 3.5 arasında istəyirik. 2.5-in altına endiyi zaman stakval dediyimiz qapağın içinə trombun girib və bu qapağı tutmasına və bu qapağın açılıb bağlanmasına ə maneə yaradacaq durum ortaya çıxır. Bu birinci nyansı, ikinci nyansı bu tip qapaq xəstələri, qapaq əməliyyatı keçirən xəstələr çoxu zaman ə, bərabərində ürək çatışmazlığı da var. Manka ürək çatışmazlığı, ürəmin yığılması 30%dir və mitral qapağımda da problem var. Mitral qapağı təmir etdirdim, əməliyyat oldum və ya e, normal təmirlə e, ortadan qalxdı problem. Bu demək deyil ki, xəstənin bütün problemləri ortadan qalxdı. Xanımın izah etdiyi bütün problemlər ürək çatışmazlığı və qapaq problemlərinin e, ortaq bir klinik vəziyyətidir. Bir bir xəstə əgər qapaq əməliyyatında qapağında problem olub, bu əməliyyatı keçirib, hələ də kürəy üstə yatmırsa, başqa bir gözdən qaça bilən bir nyanş var ortada. Bu xəstə normal bir şəkildə bir ən basit bir ekho müayinəsindən keçərək, ürəyin yığılması, motor gücü neçə faizdir, atım fraksiyası neçə faizdir, bu qiymətləndirilməli və taxılan qapaq necə işləyir. Açılıb bağlanmasında bir problem varmı və ya qapağın kənarlarından e, para valvlar, yəni qapaq kənarından lik dediyimiz qaçaq varmı? Varssa bunun yenə invaziv yolla da ortadan kaldırılması mümkündür e, və təkrarlı təmir də və ya sadəcə medikal tədavi ilə. Və xanım mütləq bir şəkildə ekho müayinəsi və ürək çatışmazlığı e, müalicəsini maksimal şəkildə almalıdır. Demək ki, müalicədə sıxıntı var, yetərli qədər müalicə almayıb. Əslində elə əlamətləri də ürək-aqciyər yetmezliyinin əlamətləridir. Arxası qatdışı uzana bilmir, kürəyi sı uzana bilmir və boğulur. Bu şəkildə yaşamaq həqiqətən də çox ciddi bir əziyyətdir. Anlayırıq biz onu. Mən təklif edərdim ki, siz tibbi sənədlərinizi də götürəsiniz, bu əməliyyatdan sonra sizə təqdim olunan epikrizdə götürəsiniz, sonra müraciət edəsiniz Bakı Sağlamlıq Mərkəzinə və Əlbəttə, İlgar doktora yaxınlaşın, təqdim edin və ona aid təbii ki, ətraflı fikir formalaşdıqdan sonra yekun qərar veriləcəkdir. Mən inanıram ki, çox doğru qərar veriləcəkdir. Biz isə söhbətimizə davam edib bu arada 430 83 11 telefon nömrəsi aktivdir. Suallarınızı səsləndirin. Aşağıda nömrəni görürsünüz. Müraciət etmək istənlər isə Bakı Sağlıq Mərkəzinə müraciət etməlidirlər. Yəni biz Bakı Sağlıq Mərkəzinə əlaqə nömrələrini bax bu, budur təqdim ediriyəyəlaqə nömrəsini həm də aşağıda Instagram və Facebook ünvanlı belə ə, görürsünüz. Biz ən son diaqnostikada qalmışdıq ə, və mövzumuz isə ağciyər tromboemboliyalarıdır. Diaqnostika istər invaziv, istər qeyri-invaziv nələrdən ibarətdir. Ağciyər tromboemboliyası şübhələndən bir xəstə mütləq bir şəkildə bir xəstəxanaya müraciət edilməz, edilməsi mütləqdir. Yəni xəstə gəldiyi zaman Əgər audit tromboemboliyası şüphelenilibsə bir xəstədən öncə non-invaziv, yəni invaziv yolla müdaxilə edilmədən diaqnostika qoyulmalıdır xəstəyə. Yəni diaqnoz dəqiqləşdirilməlidir. Və bunlar hansılardır? Ən basiti xəstənin təzyiqi, qan saturasiyası ölçülür barmaq ucundan ə, və neçə olduğu ıı, baxılır. Xəstənin qan təzyiqinə baxaraq xəstə şoka doğru gedib-getmədiyini müəyyənləşir. Bir ağciyər e, tromboembolisi şübələnli və ya digər ağciyər tromboembolisi var xəstədə. Saturasiyası 90-ın üzərində isə, təzyiqləri 120-lərdə, 130-larda isə sistolik təzyiqi və bunun massiv olmadığını, yəni tamaman ağciyəri tutmadığını qənaətinə gələ bilərik. <laughs> Daha sonra müalicə taktikamızda da bu rol oynayacaq bizim. Üçüncü bir eko müayinəsi var ki, ən bizə ə, çox informasiya verən və dəqiq informasiya verən bir testdir. Ekho müayinəsində biz xəstənin sağ mədəciyinin nə qədər təsir altında qaldığı, ağciyərlərdə yaranan təzyiqin və ürək üzərində olan ə, effektivliyini yoxlayırıq biz bu testlə. Xüsusilə sağ mədəcik genişləndiyi zaman tirkuspid qapaq var ki, sağ mədəciklə qulaqcıq arasında avtomatik olaraq, eee, sağ mədəcik genişlədiyi üçün qapaqda da qaçaq olacaq. Bunlar varmı baxırıq. Ondan sonra didaymer dediyimiz bir test var ki, həb-qanda e, birbaşa 100% də bizə əgər D-dimer pozitivdirsə bu xəstə mütləq bir şəkildə trombemboliyadır, dedirtmədiyini kimi, neqativliyi də hər zaman bizi trombemboliyadan uzaqlaşdırmır. Amma bu bu basit bir testdən və daha sonra troponin testi qanda e, ürək enziminə baxıb və bu basit testlər vasitəsilə biz, e, yəni ən azından bir e, diaqnostikaya yaxınlaşırıq. Söhbətimizi qaldığımız yerdən davam edəcək doktor, qısa aramız var. Bakı Sağlamlıq Mərkəzinin invaziv kardiologiya şöbəsinin müdiri, invaziv kardioloq İlgar Tahirovlu, ağciyər tromboemboliyaları haqqında danışacaq. Yaranan tromboemboliyalar zamanı invaziv müdaxilənin vacibliyi nə qədər əhəmiyyətlidir? bütün mərkəzdə sağlam yaşamaqda. Invaziv kardioloq Rəhimə Həramovun tədrimatında sağlam yaşamaq həftə içi 5 gün ictimai tamalda Bəli, qaldığımız yerdən söhbətimizi davam edəcəyik. Xatırladıram sadəcə, Bakı Sağlamlıq Mərkəzindən dəvətli invaziv kardiologiya şöbəsinin rəhbəri İlqar doktor Tahir oğlu ilə bərabər biz ağciyər tromboemboliyaları haqqında bəhs edirik hal-hazırda. Mövzumuz diaqnostika ilə bağlı davam edirdi. Yəni düzgün diaqnostika necə qoyulmalı? Bəzi fikirlər var aldıq biz, amma əlbəttə qısa ara fasiləsinə ayrılmışdıq. Qaldığımız yerdə davam edəcək Nurida xanım adında Da, tamaşaçımız var, onu gözlətmək istəmirəm. Alo. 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 Uca danışın Nurudəxan. Alo. Əşidirik. Salam həkim. Aleykum salam, buyurun. Həkim, mən COVID-19-dəsəm. Yəni indi xəstə dəyirəm, COVID-dən üçə sağalmışam. Bəli. Hə, çox ağır, təngə-nəfəs titlə keçirtmişəm. Aha. Amma indi tam sağalmışam, sağlamam. Просто hamama girim, bağışlayın, bir az istəyirəm sizə görə. Hamama girmişdiz, su başıma töküsün. Yenə həmin sıxıntılar. E, ism, elə bir ki ürəyim gedir da, yəni, də belə. Yəni lora dildə desəm, elə bil ürəyim gedir. Ba belə ya özümü tez-tez belə atmasam. Neçə yaşınız özümü? var sizin? 55. 55. Mm -hmm. Şəkəriniz varmı? Yox həkim, şəkərim də yoxdur, heç bir xəstəliyim yoxdur. Təzyiq xəstəliyi də yoxdur. Am, yox, yoxdur, ciyərlərimdə amma o Covid-dən filmanı var, onda müalicəsi gedir. Mhm. Sualınız varmı doktor? Nə. Təşəkkür edirəm sualınıza görə. Minnətdaram Allah şəfa versin. Gəlin dinləyək. Bu arada bu bayaq xamam qanıma girmə ilə bağlı kəlmə söylədi. Böyük ehtimal ordan həmin bağlantı gəldi, amma gələndə pis oluram. Yox, hələ gəldirmədi. Bu belə deyim, bu Covid elə bir e, problem yaratdı ki, bu dəqiqə dünya səhiyyəsindəki Covid-in hələ hele inansif fəsaddlar yaratdığı və yaradacağı bundan sonra məlum deyil. Bizim bildiyimiz ürək üzərinə, ürəyin ciddi bir şəkildə difuz gücünü azaltması, yəni hipokineziya dediyimiz miokardita bağlı olaraq ürək motor gücünün azalması, ağciyər trombemboliyası riski bu tip patologiyalar var ki, biz bunları yavaş-yavaş görməyə başlayırıq artıq COVID-in fəsaddları olaraq. Amma xanımın tam olaraq izah etdiyi şikayətlər ağciyər trombemboliyasına uyğun bir klinik şeylər deyil ağcərt tromboemboliyası mütləq bir şəkildə elə bir katastrofik klinik vəziyyətə səbəb xəstəndir ki, xəstə mütləq dərhal ən yaxın xəstəxanaya çatdırılır. İkinci bir şey, xanımın şikayətləri daha çox biz COVID-i keçirdik, COVID bitdi demək deyil. Yəni bədəndə, orqanizmdə bir iltihabi infeksiya prosesi hələ də davam edir. Bu bəzən bir aylarla çəkə bilər və ağciyərin pnömoniyası dediyimiz ağciyər parenximasının iltihabı elə bir xəstəlik deyil ki, xüsusilə virusa bağlı, COVID-ə bağlı yaranan pnömoniya kəs bir zamanda sovrulsun, həmin antibiotik verdik, müalicəsi keçdi, xəstənin bitir. Öncəliklə də bu viral bir durumdu, bakterial vəziyyətə görə daha gec, e, e, daha gec ortadan qalxır və bu tip e, patologiyalarda, yəni mütləq bir şəkildə pulmonoloq tərəfindən xəstənin ağciyərləri nəzarətdə qalmalıdır və tam sağalma prosesindən sonra, əgər 100% ağciyər parenximası normala döndükdən sonra biz bunu ən çox tomoqrafiyada görürük və ondan sonra əgər bu klinik şikayətlər davam edirsə, mütləq bir şəkildə xəstə paralelində ürək də kontrol altında qalmalıdır, ürək çatışmazlığı cəhətdən. Sadəcə ağciyər və ya sadəcə ürək deyil. Yəni ağciyər və ürək sistemi bir-birindən ayrılmaz bir e, orqanlardır, paralel çalışan, bərabər çalışan orqanlardır və ona görə mütləq bir şəkildə xəstə yaxın təqibdə olmalıdır, həm kardioloq, həm pulmonoloq. Mhm. Belə, əlaqə nömrələrini bir daha xatırladıram, bax orada gördünüz, mütləq şəkildə müraciət etmək lazımdır. Bu elə bir xəstəliklər toplusudur ki, ümumiyyətlə bütün xəstəliklərə aiddir, amma bu xəstəlik toplusunda xüsusilə vaxtında müraciət etməsəniz, son peşmanlıq heç bir zaman fayda verməz kəlməsi sizlərə şamil olunacaqdır ki, geri dönüşü olmayan, əfəssuslar olsun ki, ağrılışma onlardan biridir və ilə qəflətli ölümdür siz bu şəkildə həyatınızı yekunlaşdıra bilərsiniz. Diaqnostika ilə bağlı ultrasəs müayinəsi və xüsusilə onun birliyi xüsusi rejimi olan dopplerdən bəhs Bə. etdik. Ardını buyurun. Ondan sonra isə daha artıq şübhəmiz davam etdiyi müddətcə daha böyük testlərə müraciət edilir. Bunlar da nədir? Tomoqrafiya, CT anjyo dediyimiz xəstəyət ağciyər tomoqrafiyası çəkilir. Və bağ ciyər tomoqrafiyasında kontrast verilir. Kontrast maddə verildiyi zaman ağciyərdəki arteriyaların da vəziyyəti dəyərləndirilir. Orda keçiş varmı, yoxmu, hər hansı bir trom varmı, yoxmu aydın bir şəkildə görürük. Yenə non-invaziv, invaziv olmayan bir müdaxilədir. 5 dəqiqə çəkən bir testdir tomoqrafiya ki, izləcilərimizdə hər kəs həyatında kimsə yaxını aparı və ya özü bu məynədən keçib və biz burada bu dünya tibbində, eee, artıq ən dəqiq diaqnoz bu indiki ə, zaman üçün tomoqrafiyadır. Xəstədə tomoqrafiyada ağciyəllər dəyərləndirilir. Pulmonar damarlarda, yəni ağciyər arteriyalarında tromblaq da yoxdursa, xəstədə pulmonar emboliya yoxdur. Varsada pulmonar emboliya vardır. Yəni də, diaqnoz dəqiqləşdirilir. Birsonrakı mərhələ artıq həm invaziv müalicəmizin, həm də eee medikal müalicəmizin gedişini müəyyənləşdirən bir testdir. Test demir, bir invaziv müdaxilədir ki, xəstənin ayaq venasından girərək ağciyər arteriyasına birbaşa gəlir, kontrast modda verib içərədən görüntüliyirik ki, hansı xəstələrdə bunu eləyirik, bu xəstələrə invaziv müdaxilə edəcəyik və bu invaziv müdaxilə də artıq dünyada yeni çıxmağa başladı. Bu zamana qədər müalicəsində, müalicə sistemində detallı izah eləyərik onurasında doktor. Yəni amma Yeni diaqnostikasında invaziv müdaxilənin də yeri var. E, e, qasıq damarından girərək görüntüleyib ordakı tromun böyüyünə, kiçiliyinə baxa bilər. Bu aqta bir az daha ətraflı danışacağıq, amma sujemiz var. Gəlin sujeti eşid gizliyə, e, eşidək və görək məsələsi var hər ikisini nəzərə alaq. Təəssüflər olsun ki, bir çox insanların xəbəri yoxdur bu xəstəlikdən. Ağciyər trombenbaleiyalarına söhbət gedir və bir çox insanlar da bu vaxta qədər həyatlarını bu səbəbdən itiriblər əslində. Biz indi onun müalicəsindən danışacağıq. Ümumiyyətlə invaziv kardioloq kimi bu məsələyə hansı pəncərədən baxırıq və necə görürük həllini? Nə zaman həlli mümkündür? Nə ilə, necə texniki nöqteyi nəzərdən. Xəstənin həyatında nələr dəyişir? Bax, bunlar çox önəmli məqamlardır ki, patientlərə əslində bunlar düşündürürlər. Gəlin elə bizdən başlayıb öyrənməyək. Buyurun. Eee belə deyim, bu vaxta qədər eee Yəni 2020-ci ilin sonlarına qədər ağciyər trombemboliyasının müalicəsi sadəcə medikamentoz dediyimiz, sadəcə dərman müalicəsi və açıq əməliyyat yolu ilə xəstənin ağciyər damarı kəsilərək və ordakı tromp çıxarılaraq müdaxilə edilirdi. Əlbəttə bu zaman itkisidir, xəstə açıq əməliyyata hazırlanana qədər. Yəni bir də ikinci bir şey qan tromp parçalayıcı dediyimiz trombolitiklər, yəni tromp parçalayan dərmanlar var idi ki, indi də var. Biz bu dərmanları xəstənin periferik kiçik bir venasından verirdik və gözləyirdik ki, bu sistemik olaraq bədənə təsiri başlayacaq və gedəcək bu xəstənin ağciyərindəki trombu parçalayacaq. Amma günümüzdə invaziv kardiologiyanın durmadan inkişafı ilə əlaqədar biz artıq bu gün qasıq damarından girib 5 dəqiqədən daha az bir müddətdə ağciyər arteriyasına gəlib o tromba yaxınlaşıb ya kənardan biz onu kateter vasitəsilə aspirə edib götürürük trombu. Bəzən isə təzə, orqanizə olmamış bir tromp laxta olur orda ki, biz bunu götürə bilmirik. Yəni mümkünsüzdür. Biz bura nə endiririk? Xüsusi bir kateter var ki, biz bu kateteri oraya park edirik və bayırdan qan laxta əridici trombolitik dərmanı birbaşa trombun içinə veririk. Daha normal bir periferiyadan verilən eee bu qan laxta parçalayıcı dərmanın gedib bədəndə sistemik təsirinin başlayıb və gəlib paçansız ağciyər trombunna təsirini gözləmədən biz birbaşa dərmanı o trombun içinə veririk. Xəstə 12 saat müddətində onun bir özümüzün şəxsi protokolumuz var və ona uyğun olaraq da müalicəsi davam edir və 12 saat sonra biz ee kontrol tomoqrafiya çəkirik və ya kateter orada da angiqrafiya vasitəsilə trombun orada olmadığından əmin olduqdan sonra biz kateteri oradan çəkib çıxarırıq. Bu Ümum onlar qosveləmdən hər hansı kəsiq aparmadan sadəcə qasıq damarından bir venaya girilərək 12 saat müddətinə orada kateteri buraxırıq və bu gün invaziv kardiologiyanın pulmonar emboliya, yəni trombemboliya üzərindəki çox bir parlaq bir nöqtədir ki Yəni bu gün artıq biz bunu zaman itkisi olmadan, xüsusilə cavan xəstələrdə heç bir zaman e, kaybı olmadan diaqnoz təqleşdikdən sonra dərhal angiografiya stoluna alıb bir 10 dəqiqə içində istədiyimiz hədəf e, trombolitik dərmanı, tromp parçalayıcı dərmanı birbaşa ağciyər trombunun içinə veririk və, və bu da ölüm e, onsuz da bu klinik vəziyyətdə ölüm riski çox yüksəkdir bunu bir miqdar da olsa, yəni ciddi bir miqdar əslində və bu ölüm riskini azaldır xəstən. Tam olaraq trombolitiklərin o mövcud tromba yaxın bir məsafədən o trompə birbaşa trombun içinə, yaxın məsafə deyil, damcısı dərmanın trombun üstünə damcılanır. Hər hansı bir qopmanın yaranması mümkündürmü filan? Əslində biz onun qopmasını istəyirik. Niyə qopmasını istəyirik? Çünki tromp əridiyi zaman da qopub parçalar halında daha distallarına getsin çünki ağciyər e, arteriyası getdikcə sağda və solda 2 və 3 şaxeyə ayrılıb böyük şaxələrdə və onlar da kiçik damarlar vasitəsilə gedir. Əgər biz biz özümüz onsuz da ilk tromba yaxınlaşdığımız zaman orada kateter vasitəsilə o trombu parçalamağa çalışırıq, parçalaya bildiyimiz qədər çıxara bildiyimizi eyni anda çəkib çıxarmağa da çalışırıq. Amma çıxmayan hissələr var. Çünki daha kiçik parçalar gedib daha kiçik şaxələri tutduğu zaman bu biz üçün çox da qorxulu deyil. Çünki verdiyimiz qandırulucu onsuz da o istiqamətdə axıb. O qandırulucu deyil də trombolitik, yəni tromp əridici hı -hı. onu ortadan qaldıracaq. Bizdəm qorxduğumuz xəstənin ölümün ən çox səbəb olan Giriş hissəsindəki damarın, yəni şaxələrə ayrılmadan başlanğıc hissəsində ciddi bir trombun oturub orada tamamilə qan keçişini durdurmasıdır xəstənin ölüm səbəbi. Yoxsa o trombu e, biz parçalayab bildiyimizi parçalayırıq, çıxara bildiyimizi çıxarırıq. Çıxara bilmədiyimizdə damcı şəklində e, o, trombolitik dərmanın o, trombun içinə verib ərməsini gözləyirik. Burda hansı faktorlar çox önəmlidir? Hər kəs səbunu etmək olar mı? Məsələn, yaş faktoru və yaxud da yanaşı xəstəliklər. Xey, bu xəstələrin bu bu əməliyyatın üstünlüyü nəyədən ibarətdir? Biz ə, hər xəstəyə trombolitik dərman verə bilmirik. Hı -hı. Çünki qan pa, tromp parçalayıcı dərmanların da özünün əks göstərişləri Hı -hı. var. Bunun içində yaş faktoru da var. <coughs> Xəstənin özəlliklə mədə bağırsaq qanama problemləri, beyin şişlərinin əlaqədarı keçirilmişsən, 3 addəki əməliyyatlar var. Xəstənin koagulyasiya sistemində, laxtalanma sistemindəki problemlər var ki, ə, bu bunlar sistemik, yəni qana ümumi verilən trombolitikdə əks göstərişdir. Niyə? Çünki qana ümumi trombolitik verdiyimiz zaman yüksək dozada da veririk ki, Onun bir hissəsi gəlib ağciyərə çıxsın. Amma biz normal invaziv müdaxilədə bunu sadəcə 25%-ini veririk və istədiyimiz hədəf yerə veririk, birbaşa trombun içinə. Yəni Hı -hı. xəstədə yenə risk var, qanama riski. Bir tərəfdə xəstə onsuz da həyatını itirəcək, heç bir şey edilməzsə, amma bir tərəfdə isə biz xəstəyə şans verib, daha yüksək dozada deyil, daha aşağı dozada birbaşa trombun içinə ə, Hı -hı. bu trom parçalayıcı dərmanı veririk. Hı -hı. Bir ıı, tamaşaçı sualı var. 69 yaşı var. Qulaqçıqların səyrcə aritmiyası uzun müddətdir davam edən bir xəstədən söhbət gedir. أ, eyni bir problem, tromboemboliya ehtimalı varmı deyə soruşur. Əlbəttə, bizim e kardioloqlar olaraq ən çox diqqət etdiyimiz bir e aritmiya var ki, ürəkdə səyrcə aritmiyadır. Çünki e mədəciklərdən qaynaqlanan aritmiyalar xəstə e əslində çox zaman əgər e, evdə isə xəstəxanada şəraitində deyilsə e, o ölümcül aritmiyalardan xəstə itirilir. Amma səyircə aritmiya var ki, simpatik görünür, amma fəsadatları daha çoxdur. Bir xəstədə səyircə aritmiya varsa qulaqçıqların mütləq bir şəkildə Chadva Score dediğimiz bir sinifləndirmə var ki, ordakı bir e, xəstənin yaşına görə, şəkər vəziyyətinə görə Erochat vasqoru 2-nin üstündə isə mütləq bu şəkildə qan dorulucu dərman başlanır. Yox, xəstə deyək ki 40 yaşında bir xəstədir. Hər hansı bir heç bir əlavə xəstəliyi yox, heç nəyi yoxdur. O xəstəyə biz antikoaglasen dediyimiz qan dorulucu dərman başlanır. Amma xəstənin əlavə yaşı nəzərə alınır, qadın cinsiyyət olması ondan sonra əvvəlki yaşanmış başqa problemlər. Bunlar <coughs> hamısı ortaya qoyulduğu zaman <coughs> biz buna görə mütləq bir şəkildə xəstəyə antikoagulyasiya dediyimiz qan durulucu dərman başlayırıq. Niyə başlayırıq? <coughs> Çünki ən çox tromboemboliya perifer ayaq damarlarına tromp atması və ə, ən qorxduğumuz və qalıcı bir fəsaddara səbəb olan beyin ishemik insultlardakı bu səyircilətməyə olan xəstələrdə qan durulducu verilmədiyi zaman qaçınılmazdır və xəstə ə, bir gün evində artıq ə, beyin insultu keçirmiş halda tapılır. Hər ikisi tromboemboliyadır, amma gəlin bir fərqini çox sadədir əslində fərqləndirmək tamaşaçılarımız tibbi təhsil olmayan insanlar böyük əksəriyyəti və bilmirlər işkemik insultdan da bəhs edirik. Eyni zamanda trombem, ağciyər trombembalyasından da bəhs edirik. Bunlar eyni deyil. Fərqi gəlin söyləyək. Emboliya nədir? Öncə bunu deyək. Emboliya aid olması yerdən çıxıb, qopub başqa bir yerə gedən bir cisim və ya bir şey anlamındadır. Və xüsusilə bu ə, tromb olduğu zaman biz buna trombemboliya deyirik. Və ya kalsiumlardakı qapaqlardakı kirecin qopub getməsinə shadow emboliya deyirik. Yəni kalsiuma bağlı olan yaranan emboliya deyirik. Əgər ürəydə səjjal itməyə bağlı trombemələ gəldi. Bu tromp beyinə gitdiyi zaman, beyinə gedərsə biz buna beyin eee insultu deyirik. Yəni beyin emboliyası deyirik. Amma burada məsələ nəyədən ibarətdir? Bu e, beyinə gedən damarı tutur və o tromptan sonra beyinə gedən qan miqdarı azalır və ya durur və beyində ishemiya dediyimiz qan sıxdığı meydana gəlir və bu, bu duruma deyirik beyin ishemiyası. Yəni beyinə e, ishemiyaya bağlı yaranan insult. Artıq necə deyirik sadə adını. E, i̇kinci bir şey, əgər oradan çıxıb ağciyər arteriyasına gedirsə, biz buna ağciyər trombemboliyası. Çünki gedən tromp. Böyrəyə gedirsə, böyrəkdə yeni vəziyyət yaranır. Ayaqlara getdiyi zaman periferdə, xüsusilə bir sayıcı etməsi olan bir xəstə ani başlayan ayaq ağrısı, ayaqda göyərmən, nəbzsizlik, şişmə şikayətləri varsa, müttəq bir şəkildə periferatılmış bir emboliya e, nəzərdə tutulmalı və ağla gəlməlidir. Mhm. E, suallarımız fərqli suallar da var. Elə emboliya ümumilikdə söylədik. Nədir odur ki, mən özüm səsləndirə bilərəm. Məsələn tamaşaçımız fərqli bir sual olduğu üçün birbaşa bağlamadım mə canlı efirə. Plastik əməliyyatdan sonra pi emboliyası yaşamış birisi haqqında sual verəcəkdi. Pi emboliyası eyni təbii ki deyil. Bu da amma emboliyadır. Bu hətta da isəv olaraq bir az fikirlər söyləyək. Bəli, bu xüsusilə yağ emboliyası dediyimiz pi emboliyası indi günümüzdə plastik cərrahiyyə əməliyyatlarından sonra da görülməyə başlayır və daha öncəsində isə ən çox ortopedik əməliyyatlardan sonra böyük ə, qasıqda, bud bölgəsində keçirilən böyük bir əməliyyatlardan sonra görürük. Oradan qopan bir yağ parçasının ə, yenə ağciyər damarını tutması nəticəsində Amma bunların fərqi nədir? Tromp tutduğu zaman biz trombolitik dərman verib ordakı laxtanı əridib ortadan qaldıra bilərik. Amma burada isə klinik səir daha ciddidir, fəsad daha böyükdür çünki biz buna heç bir şəkildə trombolitik dərmanla bu P parçasını biz o ordan əridə bilmirik və bu dərhal diaqnoz qoyularsa və laxtanın P toxumasının o trombun atma mexanizmə sələ, bununki bənzərdir. İkisini də nəticə itibara olaraq ağciyər arteriyasını tutur. Və biz bunu cərrahi yolla, cərrah olaraq açıq əməliyyat vasitəsilə orada köpüyü toxmasını. Təbii bu nə dərəcədə real həyatda bunu tətbiq etmək Hı -hı. tez, dərhal diaqnoz qoyuldu, müdaxilə edildi, xəstəni keçirdiyi başqa bir əməliyyatdan sonra dərhal ağciyər əməliyyatına götürülməsi biraz zaman şeyə olaraq, yəni ciddi bir zaman itkisidir və bu tip çox xəstə itirilir, yəni. Və e, mən istəyərdim bu qədər ki, çox ciddi bir mövzunu müzakirə edirik. E, son bir mesajımızı bir daha yuvarlaqlaşdıraq. Yəni kimlər e, sizə bu mövzu ilə bağlı müraciət etməlidir? Əlbəttə, burada risk faktorlarından bəhs etdiniz. Səaydığ onlar kimlərdir? Bir də onları sadalayaq və bizə yeni qoşulan tamaşaçılarımız də eşitsinlər ki, bax bu qrupda olan insanlar risk qrupu sayılara. Bu söylədiyimiz çox bu ciddi bir məsələ ilə bağlı müraciət etməyiniz lazımdır. Xüsusilə ürək çatışmazlığı olan xəstələr, dediyim kimi səyircə aritmiyası olan xəstələr, şəkər xəstəliyi mövcuddursa, ən çox siqaret çəkən xəstələr, Hı -hı. ciddi bir, böyük bir travma keçirlibsə, avtoqəza ola bilər, yüksəkdən düşmə ola bilər, ciddi bütün bir çox orqanizmi təsiri altına alan böyük travmalar, keçirilmiş çox böyük bir cərrahiyyə, böyük bir ortopedik cərrahiyyə ola bilər, plastik cərrahiyyə ola bilər. Bu tip insanlarda dərin vena trombozu hekayəsi olan xəstə 20 il öncə doktor ayağımda dərin vena trombozu olub və mən bundan Hı -hı. dərman müalicəsi almışam. Bu bizdə bir siqnal oyandırmalıdır mütləq bir şəkildə ki, bu xəstə də risk qrupundadır. Xəstənin koaqlasiyan hematoloji sistemlə əlaqəli problemləri olan xəstələr bunlar yaxın təqib edilməlidir. Bu tip xəstələrdə ani başlayan ciddi təngnəfəslik, boğulma, dəqiqələr içində getdikcə şiddətlənən sinədə döş qəfəsində ağrı və xəstə tərləməyə başlayır, ağzından az bir xəstə 15-20% xəstədə, 15 xəstədə olsa hemotiziya dediyimiz ağzından tükürəndə qan gəlməsi və ani başlayan öskürək və bu tip şikayətlər bizə mütləq bir şəkildə pulmonar tromboemboliyanı ağla gətirməlidir. Çünki ərr yəxalayıb diaqnozunu qoyub müalicəsi düzgün aparılırsa heç bir sıxıntı yoxdur. Əgər diaqnozda gecikmə və müalicə taktikası düzgün seçilməsə bu xəstələrdə ölüm qaçınılmazdır. Hı -hı. Və yekunda bütün tamaşaçılarımıza sizin tövsiyələrinizi dinləyək. Öz xüsusilə öz, COVID-i ağır keçirən xəstələrdə bu pandemiya günümüzün böyük bir problemi ilə əlaqədar mən o xəstələri uyarmaq istəyirəm ki, mütləq bir şəkildə ə, ürək kontrollerini və ağciyər kontrolunu ağxatmasınlar. E, Siqaret ola bildiyi qədər, yəni buraxılması gələcək, çünki bütün ürək-damar sisteminin təkcə pulmonar tromboemboli deyil, hamsı üçün ciddi bir risk faktorudur. Şəkar kontrol altında alınması gərəkdir, çünki e, tatlı ölüm dediyimiz bir e, tablonu ortaya çıxarır, bütün xəstəliklərə e, səbəb ola bilər. Və mütləq bir şəkildə bir durumdan şübhə edildiyi zaman düzgün bir yerdə, düzgün bir həkim tərəfindən diaqnoz dəqiqləşdirilib və ona uyğun olaraq da müalicə aparılmalıdır və zaman itkisinə yol verilməməlidir. Bəli, zaman. Zaman çox önəmlidir, çünki, eee, həyatımız belədir və mən söyləyirəm, məhdud zaman çərçivəsindədir. Təkhirə salışmımız yox. Həyatımız da məhdud zaman çərçivəsindədir. Yəni biz seçmirik nə zaman doğulacağıq, amma necə, <coughs> səsin getdi. Necə yaşayacağımızı biz müəyyən edə bilərik. Yetər ki, diqqətli olaq. Ən əhəmiyyətli olan özümüz özümüzü birinci tanıyaq. Yəni özümüzə hakim olaq. Məncə həyatın ən böyük fəlsəfəsi elə budur. Hər bir insan özünə hakim olmalıdır. Həyatda nə istəyir, nə necə yaşamalıdır, hansı missiyanı öz zəhrinə alıbdır və bunların başında elə bayaq söylədiklərimiz gəlir. Yəni sağlamlıqdan söhbət gedir. Sağlam olmadıqdan sonra inandırım gözünüzdəki o çevrənizdəki gördükləriniz, duyduqlarınızın heç bir şeyin bir mahiyyəti qalmayacaqdır. Minnətdaram sizə doktor. Çok Təşəkkür salın. edirəm bir daha. Çox dəyərli tövsiyələrə görə, fikirlərə görə və bir daha dəvətimizi qəbul edib iştirak etdiyiniz üçün minnətdarlığımı bildirirəm sizə. Bu isə D-pa vitdir. Ənənəvi olaraq biz təqdim edirik bütün qonaqlarımıza D vitamini gida əlavəsi kimi qəbul Çok olunur. Bu gün isə bir növbəti proqramımızın yekununa gəldik. İlk həftənin ilk gününün proqramı Daha əftələr boyunca inşallah sizə çatdırmaq istədiyimiz çox məlumatlarımız var. Əhəmiyyətli olan bizim söylədiklərimizdən ziyadə sizlərin duya bilməsidir. Çünki baxmaqla görmək arasındakı fərq ikincidə duymaq qabiliyyətində olmasıdır. Sabahdakı, səhəhindən sonra izləyə